Bərdə də dəhşətli qətl hadisəsi baş verib. Hadisə rayonun Mirzaxan kəndində qeydə alınıb. Kənd sakini küt alətlə atasını öldürüb. Rayon polis şöbəsindən verilən məlumata görə qətli törədən şəxs rayon sakini 1969-cu il təvəllüdlü Mustafayev Namiq Əkbəroğludur. Belə ki, o yaşadığı evdə atası 1936-cı il təvəllüdlü Mustafayev Əkbər Kərim oğlunun mətbəx bıçağı ilə ürəyindən vuraraq öldürüb. Namiq Mustafayevin ruhi xəstə olduğu bildirilir. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Şamxal Cəlloğlu, Cabir Məmmədov, Səs TV, Bərdə.